Qarabağ'a dönüş adlı bir payıma yazdım. Orada qızıl e, nəğm bir bir misra vardı. Yo keçəlbəcərin qızıl bədənləri. Qızıl nəğmə gələcək adamları qızılsa. Evet. Bir yerin adam insan özü sərvət olandan sonra insan özü dəyər olandan sonra. Və ve ona o, orada ona dəyər kimi yanaşılacaqsa o çox vacibdir. Və burda ən əsas məsələ mənim düşüncəmə görə İndi neçə il biz baxırıq, dözürük müharibə şəraiti, ondan sonra bir hamıya bir hakimiyyətə də bir növ elə bəzən şey bəzən şeylə də haqq qazandırmışıq ki, başqa yol yoxdur, belə olsun, hmm. təki bu tələbə gəlsin. Məncə bir çox şeylər, bir çox kitablar bağlanmalıdır. Bir çox Yanlış ənənələr, bəli. yanlış vərdişlər Bakının bu məmur otaqlarında həbs olunub qalmalıdır. Bir çox münasibətlər, qap insanları incitmək, rüşvət, korrupsiya, əyrilik, ondan sonra yuxarıdan aşağı baxmaq, adamları xor görmək bütün bunlar Bakının otaqları, Bakı küçələrində qalmalıdır. Bunlar qazlı beton tökülüb, oldu. qan tökülüb, təmizlənmiş, qan tökülüb, ə, azad olunmuş bir torpağa bir çox əyriliklər getməməlidir. Bunun i̇cra başçısı, polis rəisi dən bütün zabit məmurları elə seçilməlidir ki, və onlar bir elə bir xavə ilə getməlidir ki, ora gedən insanların hamısının ucun içində qarşılasın, onlara sayğı ilə yanaşsın. Bu olmasa biz cəmaati küstürərik vəncidər. Aydındır?